Şamaxıda Beynəlxalq Azərbaycan Muğam gününə həsr olunmuş Bir Gün Qarabağda adlı konsert keçirilib. Avaxıl kəndi yaxınlığında yaşıllıq ərazidə açıq havada məcburi köçkünlər üçün qaçqınlara və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə baş tutan konsertə Beynəlxalq Muğam Mərkəzi, Xocalı, Xocəvənd, Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Zəngilan, Füzuli, Cəbrayıl, Qubadlı və Şamaxı rayon icra hakimiyyətləri dəstək veriblər. Təbii gözəllikləri və Muğama sevgisi ilə Qarabağın qan qardaşı, can sirdaşı sayılan Şirvan torpağında təşkil olunan konsert xalqımızın mədəni-mənəvi dəyərlərinə, onun qorunmasına və zənginləşdirilməsinə məcburi köçkünlərin dəstəyini nümayiş etdirmək məqsədi daşıyıb. Bir Gün Qarabağ adlı konsert proqramına başlayıb. Tədbirdə qonaqları Dövlət Komitəsinin gənc könüllüləri qarşılayıblar. Onlar üçün milli və hərbi üslubda xüsusi hazırlanmış geyimlər xüsusilə göz oxşayıb. Gənc könüllü xanımlar baş örtüyü olan kəlayığıdan və araqçından istifadə edib, oğlanlar isə hər an döyüşə hazır olduqlarını göstərən xüsusi hərbi geyimi xatırladan formada olublar. Geyimlərin məhz bu cür seçilməsində əsas məqsəd Azərbaycan mədəniyyətinin tarixi ənənələrinin qorunmasına göstərilən diqqətin bariz ifadəsidir. Konsertin təşkil edildiyi ərazidə milli adət-ənənələri və xüsusilə əsl kənd həyatını özündə əks etdirən etno-elementlərdən istifadə olunub. Belə ki, ərazidə arabalar, arı yeşikləri, pətəklər, xüsusi zövqlə hazırlanmış saxsı və küp qablar, səhənglər, qədim samavarlar, təndir, bulaq, su quyusu və s. nümayiş olunub. Çobanın qoyun-quzunu yemləməsi, saman tayalarının hazırlanması isə kənd həyatını real şəkildə özündə əks etdirib. Qeyd edək ki, bir neçə ildir 26 avqust Beynəlxalq Azərbaycan Muğam günü və İpək yolu üzərində yerləşən ölkələri musiqi günü kimi qeyd olunur.